Azərbaycanın Xarici İşlər Nazirliyi faşizm üzərində qələbənin 76-cı il dövrü ilə bağlı bəyanat yayıb. Bu qələbənin əldə edilməsinə Azərbaycan xalqının həm ön, həm də arxa cəbhədə önəmli töhfəsi olub. Müharibədə Azərbaycanın 600 minindən çox oğul və qızları iştirak edib. Onlardan yarıdan çoxu döyüş bölgələrində həlak olub və itkin düşüblər. Müharibə illərində göstərdikləri igidliyə görə 123 Azərbaycan vətəndaşı Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb. 170 minlərdən çox əskər və zabitimiz müxtəlif orden və medallarla təltif edilib. Azərbaycan faşizm üzərində qələbə naminə bütün imkanlarını maksimum şəkildə səfərbər edib. Bu il Azərbaycan xalqı ilk dəfədir ki, 1941-45-ci illər faşizm üzərində qələbəni 44 günlük vətən müharibəsi nəticəsində əldə olunmuş böyük zəfərin sevinç hissi ilə birgə ikiqat fəxrlə qeyd edir. Əcdadlarımızın uğrunda mübarizə apardığı ədalət nəhayət qələbə çaldı və Azərbaycan beynəlxalq tanınmış sərədləri çərçivəsində ərazi bütövlüyünü bərpa etdi. Azərbaycanın suverenliyi və bütövlüyü uğrunda canından keçmiş bütün oğul və qızlarımız eləcə də 1941-45-ci illər müharibəsinin veteranları xalqımızın fəxridir. Onların əziz xatirəsi Azərbaycan xalqının qəlbində əbədi yaşayacaq.